Ucdarda az yaşlı oğlanla intim əlaqədə olan şəxs həbs edilib. Uza rayon polis şöbəsindən Unikala verilən məlumata görə 51 yaşlı Ağayev Ceyhun barəsində Ucar rayon məhkəməsi tərəfindən 27 iyun 2022-ci il tarixində 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, 1971-ci il təvəllüdlü Ağayev Ceyhunu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 152.2-ci maddəsinə əsasən 3 ildən 6 aya qədər həbs cəzası gözləyir. İstintaq işləri yekunlaşana qədər o Çəki şəhərində yerləşən həbsxanada qalacaq. Onu qeyd edək ki, Ceyhun Əliyev Ucar rayonunda Seyid kimi tanınır və onun məsciddə yeni yetmələri öz ətrafına yığılması ilə bağlı iddialar var. Bununla bağlı Ucar öv məscidinin axundu Rəhimov Ellur açıqlamasında bildirib ki, sözü gedən şəxs məsciddə yalnız namaz qılmaq məqsədi ilə gəlib Bizim mədrəsə qeydiyyatımız olmadığı üçün Quran dərsləri keçmək kimi bir ixtiyarımız yoxdur. Ona görə də ağa deyəcəy onun, guya məsciddə yeni yetmələrə Quran öyrətməsi iddiaları həqiqətə eş etdirmir. Onun heç bir dini təhsili və fəaliyyəti yoxdur. Bizdə iki qurumun, Dövlət Təhsil Nazirliyi və Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin kameraları var. O kameralarda da sözü gedən qurumlar nəzarət edir. Bizim özümüz şəxsi kameramız yoxdur. İndi isə Məsələdə məscidin adı hallanır, lakin o son zamanlar məsciddə nadir hallarda gəlirdi. Bildiririk ki, 51 yaşlı Ceyhun Ağayev 2 dəfə ailəli olub. Onun 2 evliliyindən bir qızı var.